şeyi gördüm bu dünyada. Yalnızlığı, karanlığı. Her şeyden geçtim bu dünyadan. Bu yolların sonu var mı? İnandınız dostlar. O mənə inanıra. Siz inandınız. Baxaq ustadlarımız necə onlara inandı mı? Kənan və Məryəm. Təbrik eləyirəm. Çox yaraşdı mahnı sizə. İkinizin də bir-birinizə qarşı durmanız və duetiniz gözəl idi. Təbrik eləyirəm. Brilliant xanım, bu qarşı durmanı siz necə təhlil eləyəcək, sizi inandıra bildilər mi onlar? Çox nadir musiqilər olur ki, mən ürəklə zövq alıram. Onlardan biri bu dəqiqə Məryəm tərəfindən və Kənan tərəfindən ifa olundu. Mən o qədər informasiya, musiqi informasiyası var ki beynimdə, ona görə məni qınamayın, ona görə hər musiqidən zövq ala bilmirəm. Bax, bugün mən bu dəqiqə bu uşaqların ifasına və bu musiqidən sözün gerçək mənasında zövq aldım. Çox sağ olun. Kənan, mən Kənanı küçədə görsəm heç inanmazdım ki, o belə oxuya bilər, belə ifa eləyə bilər. Amma bundan sonra inanacaq. Bundan sonra inanacaq. Bəli, heç inana bilməzdim. Çünki o belə çox sakit oğlana bənzəyir. Çox mütəvazi, yəni çox təvazökar, çox sakit bir insana bənzəyir. Amma oxuyanda onun elə bil
qəlbində bir fırtına qopur və o fırtınanı mən bayaqdan görürəm. Eləcə də Məryəm. Məryəm, sən çox gözəl qızsan. Çox sağ olun. Bu günləri ümumiyyətcə, əziz tamaşaçılar, əziz musiqi sevərlər, mən mətəl qalıram. Qızlarımız maşallah bir-birindən gözəldilər. Sizə mən uğurlar arzu edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Mətəm, çox sağ olun. Çox sağ olun. İndi mən o ustada söz verəcəyəm ki, o görmədən seçimlər mərhələsində nə Məryəm, nə də Kənan üçün düyməni sıxmamışdı. Yəni, onların səsinə o qədər də inanmamışdı. Bəs indi necə? Eldar sağa sola baxır, söhbət sizdən gedir. Bəli. Bilmirəm, nə ağılla dönməmişəm mən əslində. İndiki ağlım olsaydı. Olsaydı. Dostlar, ilk öncə Murad, sənə çox təşəkkürlər bu mahnıya görə. Həqiqətən çox gözəl mahnıdır. Və bugün siz onu tam başqa tərzdə canlandırdınız. Çalışaram ki, qısa konkret olum. Məryəm, mahnıya başlayanda mən fikirləşdim ki, mahnı elə bir sizin üçün qurulub və sizin üzərinizdə daha çox iş aparılıb və s. Yəni, olur da, hərdən belə hallar olur. Amma heç gözləməzdim və çox gözəl bir sürpriz oldu ki, Kənan axırda öz bütün səsinin gücünü, gözəlliyini, ahəngini göstərdi və həqiqətən ki, özəl bir battle alındı. Yox, battle deməzdim, bu bir sevgi dueti alındı. Hə, bu daha düzgün bir... Rəqibə heç bənzəmədi siz bugün. Murad çox dərin-dərin düşünür və mən baxıram, o təxminən o nöqtəyə baxır. Mən... Orada onun seçimini görə bilmirəm. Hanı mənim çeşməyim, hanı mənim eynəyim. Murad, öncə bu mahnının gözəl bəstəkarından biraz bizə danışın, onun tarixi haqqında bir neçə kəlmə paylaşın, lütfən. Mən bu mahnının tarixi haqqında heç nə deməyəcəm. Çox nadir hallarda sevdiyim bir insana ən zəif yerim deyə bir xitab edərsən və bu mahnıda o güclü cümlə varsa mələ gər ki, çox şey bəlli olur. Təşəkkürümü bildirəm hər ikinizə, həm Məryəm, həm Kənan. Gizlətməyəcəm və mən əminəm ki, bir çox ustadlar da razı olacaq məndən. Bəzən biz beynimizdə bir battle, bir qarşı duruma fikirləşərkən artıq müəyyən proqnozlarımız da olur. Bu mahnını Kənan seçdi desəm, yanılmaram. Çünki görmədən dinləmələr mərhələsində məhz əlini mənə uzadaraq o mənə inanır mahnısından fragment söylədi. Və elə onu da beynimə yazdım ki, hə, bu oğlan elə bu mahnını oxuyar. Fikrimi davam edərək söyləmək istəyirəm ki, mən ən başdan, mən indidən üzr istəyirəm Məryəm xanımdan. Mən bu mahnını seçərkən ağlımda Kənanı ola bilsin 55%, 45% ehtimalı ilə tutmuşdum. Amma indi dinləyərkən tamam başqa hisslər, tamam başqa duyğular məni aldı apardı. Mən yarışa, səs layihəsinə, davam edirəm Məryəmlə. Kənan, sizdən üzr istəyirəm. Məryəm, təbrik edirik. Buyur, dərhal öz ustadına doğru yürü, qaç, sarıl, ona təşəkkürünü, sevgini bildir. Buyur, buyur, buyur. Əla manevr elədim. Süper manevr. Təşəkkürlər, çox sağ olun. Uğurlar sizə. İcazənizlə mən mütləq Kənana yaxınlaşmalıyam. Bu, mənim üçün ən çətin qərar oldu. Təbrik edirəm. Bu, həqiqətən mənim üçün çox çətin oldu. Mən çox üzr istəyirəm. Sağ olun. Bizi bu şərtlərə vadar edən məqamlar var. Kənan, yolun açıq olsun, əzizim. Təşəkkür edirəm. Hələ yola salmırıq. O, öz uğurlarını arzuluyor, təbii. Bu, sənin yolunda minlərlə səhnələrdən sadəcə olaraq biridir, Kənan. Bunu xayiş edirəm, anla. Nə qədər acizanə və nə qədər sevgi dolu sözlər. Murad, siz buyurun yerinizə. Ustadlar Kənan haqqında qərar vermədən öncə mən istəyirəm, o da öz fikirlərini dilə gətirsin. İlk öncə Murad bəyə çox təşəkkür edirəm. Bizim hər baxımdan dəstək oldu. İstər vokal, istər hər şeylə çox mükəmməl şəkildə davrandı. Mən çox təşəkkür edirəm Murad bəyə. Seçməyəcəydin. Pəncəyini nə üçün çıxartdırdın? Mənə bax. Mən də onu deyirəm də. Pəncəyini niyə çıxartdırdın? Rahat oxusun. Ürəkdən oxusun onun üçün. Və üç ustad. İndi biz sizə baxırıq. Kənan,
burada olan bütün tamaşaçılar, ekran karşısında izleyenler size, sizin xüsusən də əlinizə diqqət yetirir ki, o düyməyə sıxacaqsınız, Kənanı bu yarışmada saxlayacaqsınız, yoxsa yox. Heyf, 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 çox heyf. Kənan. Təşəkkür edirəm. Biz şad olduq. Mən şad oldum. Təşəkkürlər. Yolun açıq olsun Kənan. Kənan, bir daha. Yolun açıq olsun Ercan. Uğurlar sizə. Vidalaşacaqsın. Sevdim. Her zaman uğurlar, uğurlar. Bir anla, böyle de, böyle de ilerleyin. Teşekkür ederim.